Bir iki iraklar var, o vaxtda deyək ki, səhiyyədə problemlər var idi, amma siz bu vaxtda danışıbsınız. Mən istəyirəm, biraz siyasi xarakterli suallara keçim. Xahiş edirəm. Siz Oktay Şirəliyevi sizə məxsusi münasibəti kəskin olduğuna görə mi sizin yerinizi qoydular? Mən sizə bir şey deyim, mənə keçmiş nazir kimi yaraşmaz, bugünkü naziri tənqid edirəm. Deyiləsi o qədər şey var ki, mənə yaraşar bunları danışam, dilə gətirəm. O çox maraqlıdır. Siz ümumiyyətlə, mən belə fikir verirəm, heç Ramiz Mehdiyevdən də danışmışsınız. Bilirsiniz, Ramiz Mehdiyevdən zaman-zaman bizim yaxşı münasibətlərimiz olub. Hətta onunla çox dostluğumuz da olub əvvəllər, işə gələ qayıdana qədər. Yəni, mənim ona qarşı elə bir nifrətim falanım yoxdur. Amma nədənsə Azərbaycan cəmiyyətində belə bir fikir hakimdir ki, Heydər Əliyev dövrünün iki böyük məmuru, belə deyək da, ciddi şəxsiyyəti Ramiz Mehdiyev olub, siz olubsunuz, siz də həmişə qarşı durmada olubsunuz. Axırda da Ramiz Mehdiyev bu işləri bacarıb və sizin həbs olunmanızda müstəsna rolu olub. Mən elə bilirəm, cəmiyyət deyə bilir. Bilirsiniz, Ramiz Mehdiyev böyük təcrübəyə malik bir insandır. Yadınızda saxlayın, Ramiz Mehdiyev heç zaman özü şəxsən qərar verməyib heç nəyə. Ancaq o icra edə bilər. Tapşırığı yaxşı səviyyədə icra edə bilər. Mənim həbsimə göstərişi İlham Əliyev verib. Gəlin xalqı, cəmatı çaşdırmayaq. Mən bir dəfə demişdim, siz ağıllı adamsınız, o vaxtda gözəl qəzetiniz var idi, hamımızı tənqid edirdiniz. Mən də incimirdim, çünki həqiqəti yazırdınız. O incimişdiniz. Yox, bilirsiniz, inciməyin səbəbləri ayrı şeydir, ancaq o tənqid edirsiniz, tənqidsiz cəmiyyət olmaz. Siz tənqid edirsiniz, o məmur bir balaca özünə fikir verir, işində düzəliş yaradır. Bilirsiniz, 2005-ci ildə mən həbs olunduğum ili, siz Azərbaycanda ictimai vəziyyəti, siyasi vəziyyəti yaxşı xatırlayırsınız. İndi səmimi deyin mənə, həmən vaxtı kimin iradəsi çatardı prezidentdən başqa hər insanı həbs etməyə? Qərar versin, yaxda onu həbs etsin. Ona şübhə yoxdur ki. Heç kəs. Və bu onlara heç lazım deyildi. Niyə məni həbs eləməliydim, hansısa məmur, güc strukturu və s. Sizi hansı məmur həbs edilməyəm birinci, zaten? Birinci, açıq deyim ki, o vaxt heç kəs məni həbs edə bilməzdi. Bunun nə cəsarəti çatmazdı, nə də gücü, açıq deyiləm. Sanksiya prezident tərəfindən verir. Ancaq, o heç, ona gələcək. Bunun göstərişi prezident verir. Amma bu məsələdə çox Ramiz Mehdiyevlə sizin uzun müddət kəskin qarşı durmanız olur. Bax, o dostluqdan niyə düşmənçiliyə çevrildi? Ramiz Mehdiyevlə bizim heç vaxt kəskin qarşı durmamız olmayıb. Olmuyor. Ola bilər biz ayrı-ayrı fikir sahibi olmuşuq, ayrı-ayrı düşünmüşük, müəyyən fikirlərimiz olub ancaq. Mən həbsimə qədər Ramiz Mehdiyevlə hər zaman salam-kəlamımız olub, birimizə hörmətlə münasibət bəsləmişik. Mənim həbsimdə Ramiz Mehdiyevin rolunu qətiyyən inkar edirəm. O məmur bu yeni. Bəli, o məmur kimi administrasiyanın rəhbəri kimi prezidentin istənilən tapşırığını yerinə yetirmək üçün müəyyən göstərişlər verə bilərdi, o işi həll edərdi. İndi mənim cibimə 2016-cı ildə narkotik qoydular, 7 il təzədən iş verdilər. İndi necə bilirsiniz? İlham Əliyev serjantı çağırıb deməli idi ki, apar hər insanın cibinə narkotik qoy. Amma sanksiyanı indi onu o tapşırır. Ona görə də mən dedim ki, İlham Əliyev ya qoy, ya qoydur. İkisi də eyni şeydir. Sən qoydurmuşsan o narkotiki mənə, məni azadlığa buraxmamaq üçün. Yəni, bu başqa şeylərdir. Ramiz Mehdiyev də hansısa tapşırığı yerinə yetirə bilərdi. Mən onu günamıram. Deyərdi ki, bunu gedin belə, o da kiməsə deyərdi belə olsun. O dövrün... Onun elə bir qarşısına məqsəd qoysun əli insanı, gəlin, həbs eləyək. Ramiz Mehdiyevdən bu təklif mümkün deyil. Nə ondan, nə Ramil Üsubovdan, açıq danışaq, nə Eldar Mahmudov, nə Zobal. Bunlar mənim üçün çox maraqlıdır. Nə Zakir Qaralov. Amma sizi Eldar Mahmudov tutturdu da. Belə deyək da, Eldar Mahmudov tutturmadı. Sifarişi o icra elədi. O, onun əməkdaşları icra elədilər bunu. Bu tamam başqa şeydir. Mən eşmişəm ki, bu Elçin Quliyev şəxsən otağa Elçin Quliyev ilə İlqar Əliyev girib. Bu doğrudur mu? Xeyr, xeyr. Mənim kabinetimə Əli Nağıyev gəlib. O vaxt nazirin müavini. Və məni... Bəli, gəlib mənim kabinetimə dəvət edib ki, nazirin sizlə görüşməyi, söhbət eləməyə ehtiyac var. Mən də durub onunla getmişəm. Deyilənlər yalandır. Yəni, siz otaqda? Nə atış
vuruşma olmayıb. Vandallanmaq. Xeyr, xeyr, xeyr. Yəni sizi təhqir edir. Onunla mənim çox səviyyəli. Özə mənim xidməti maşında ikimiz də oturmuşuq. Düz gəlmişik mincə. Əlnariyevin də atasınla, qaynatasınla yaxın dostuyuz da, eləmi? Həsən bəy zəng. Bilirsiniz, bizim dostumuz olub, yaxşı münasibətlərimiz olub. Əlnariyevin özünlə də münasibətlərimizə məncə yaxşı olub. Niyə pis olmalı idi? Ancaq başa düşün. O icraçıdır. Yox, mən, o durumu məsələ uzun müddətdir biz məni özlə xüsusi hücum dəstəsindən xüsusi planla məni gəlib tutma aparmağa ehtiyac yox idi. Mən sizə bir şey deyim. Mən ayın 17-si Madriddə mənim dərslik kitabım ikinci mükafatı alıb. Orada bizim oradakı səfir də iştirak eləyib. Mükafatı da mənə Elm və Təhsil Naziri təqdim eləyib ölkənin. Nazir kimi yox, mənim elm kitabıma görə. Mükafat almışam, 19-u gecə gəlmişəm, 20-si həbs olmuşam. Heç mən elan edə bilməmişəm ki, ay cəmaat, mən ikinci mükafat aldım Avropada. Gözləyirdiniz mü həbsi? Xeyr, duyumlarımı... mən orada olanda eşitdim ki, belə qarşıqlıq var ölkədə falan. Fərhad Əliyev deyəsən həbs olunmalı. Fərhad Əliyevin həbsini eşitdim, mən qətin arahat deyildim. Mən niyə həbs olunmalı idim, mən nə eləmişəm həbs olunmalı? Sonra da sübut olundu ki, nə dövlət çevrilişdə cəhd olub, nə də mən ona rəhbərlik etmişəm. Ancaq mənim birinci ittihamım dövlət çevrilişdə cəhddə mən güya rəhbərlik etmişəm. Əlməm, sizin o vaxt deyəsən səsiniz də yazılmışdı Fərhad Əliyevlə filan. Bədə? Ki, dövlət çevrilişi filan haqqında. Elə şey yox. Heç bir əsasları yox. Biz, bilirsiniz, mən sizə bir şey deyim də, mən maşallah yaddaşım pis deyil. Fərhad Əliyevlə bizim ümumiyyətlə yaxın münasibətlərimiz olmuyor belə. Sadəcə həmkar münasibətlər olur, bir-birimizə hörmət olur. Ancaq Fərhad Əliyevlə oturaq-duraq, müzakirələr aparaq, məsələ qonaqlıqlara gedək filan, belə şeylər olmuyor. Amma başqa bir şey. Qarşılıq verilmək. Və heç vaxt da biz onunla siyasi söhbətlər etməmişik. Olsun. Olubsa bunu ortaya çıxarsınlar. Fərhad Əliyevi, mən də məsələ o vaxtı açığı heç belə yan-yana qoya bilmədim. Da indi Əlin Sağov fara, Fərhad Əliyev fara. Zatən Fərhad Əliyev də sağ olsun, bir 400 dəfə əf vərizəsi yazdı. Yəni, heç o xarakterlərin də yaxınlığı yox idi. Mən bir sizinlə soruşmaq istəyirəm. İndiyə kimi də danışırız ki, qərar sizin üzərinizdə dayanıb, böyük, gücdər, məsələn, Cəlal Əliyev, rəhmətlik. Yəni, o istəyib, siz olasınız prezident, Sevil xanım sizi dəstəkləyib. Yəni, bax, bu şeylər haqqında danışmaq olarmı, yoxsa bu elə sizin özünüzdə bir sir kimi qalacaq? Bilirsiniz, mən sizə bir şey deyim. Allah Cəlal Əliyevə rəhmət eləsin. Biz hələ ondan, mən institutda direktor işləyəndə, o da akademiyada işləyəndə dostluğumuz, münasibətlərimiz olub. Bu həm də o vaxtlar mənim o ailəyə simpatiyam idi. Bəli, uzun illərin dostluğumuz olub. O böyük bir alim idi, yaradıcı alim idi, bilirsiniz. O... Üzürüm, Heydər Əliyevlə dostluğumuz ondan sonra mı yarandı? Ondan sonra yarandı. Cəlal Əliyev vasitəsilə. Bəli, Cəlal Əliyev vasitəsilə sonra Heydər Əliyevə mənim müəyyən ehtiyac olub. Və biz onunla görüşmüşük və dostluğumuz yaranıb və münasibətlərimiz sonra Heydər Əliyev gəlib Bakıya, Bakıda bütün hadisələr sonra Naxçıvana gedib qayıdıb. Bunun hamısını bilirsiniz. Biz Cəlal Əliyevlə, nə də Sevil xanımla, hər ikisinə hörmətim böyükdür. Heç vaxt hakimiyyət söhbətini eləməmişik. Ancaq onların mənə böyük simpatiyaları olub, mənim də onlara simpatiyam olub. Cəlal Əliyev həvdən müəyyən fikirlər söyləyib. Mənim haqqımda xoş sözlər deyib. Məxsusən Heydər Əliyevin ölümündən sonra nə olub? Heydər Əliyevin ölümündən sonra təəssüf ki, məsələ dövlətin başına siz gələsiniz. Yox, elə bir şey olmuyor. Elə bir şey olmuyor. Bəs o zaman bu qədər, belə deyim də, qəzəb, bu qədər sizə qarşı münasibət niyə kəskinsin? İlham Əliyevlə də münasibətlərimiz normal olmalı idi da. Yəni İlham Əliyevlə mənim münasibətim pis ola bilməzdi. Necə ola bilərdi? Mən Heydər Əliyevin yaxın silahdaşı olun, dostluğu iləyək, düz çörək kəsək. Gecə gündüz bir yerdə olaq İlham Əliyevlə mənim münasibətim niyə pis ola bilərdi? Mənim İlham Əliyevlə münasibətim bir gündə elə siz düşündüyünüz kimi pis deyil. Ancaq mən ona birinci arzulamışam ki, istiqaməti dəyişsin, düz yol tutsun. Hətta bilirsiniz ki, mən ona dəstək verməyə də hazır olmuşam, əgər Avroatlantik məkan üstüsü idi. O deyəndən sonra ki, biz heç vaxt Avropa Birliyinə getməyəcəyik, ondan sonra mən də bu fikirlə daşındım. Yoxsa mən onu özümə düşmən görmürəm. Təəssüf edirəm, bu onun xarakteri, xasiyyətidir bir insan kimi.
yani dostluğa xəyanət, insanlardan yer gələndə lazımca istifadə edib sonra onu atmaq, insanların taliyinə biganə qalmaq. Tək mən deyiləm, indi uzun illər onunla işləmiş insanların taliyinə baxın. İndi 5-6 nəfər qalıb ətrafında, hamısının taliyi onu gözləyir. Heç vaxtın İlham Əliyev axıra qədər dostluq eləməyəcək. Çünki bu adamın xasiyyətidir. Belə xasiyyətdən mən niyə inciyim? Bəzi ağzı göyçəklər deyirlər ki, Əli İnsanov partiya yaradıb, mübarizə aparır qisasçılıq hissindən. Əsla belə deyil. Mən qisasçılıq hissindən yaşasam, demək düşmənçilik hissindən yaşamış olaram. Düşmənçilik hissindən yaşayan insan deyərmi ki, mən səni dəstəkləməyə hazıram, əgər sən düz yol tutsan. Bilirsiniz, mən o çözmək istəyirəm. Xahiş edirəm. Sevir Əliyeva bir müsahibə vermişdi ki, bizim imkanımız o qədər məhdud idi ki, yanlış xatırlamırımca belə demişdi. Əli İnsanov bizə atama zəng elədi, evini verdi ya verməyə hazır oldu. Elə bir şey olmuşdum, Seydər Əliyevə evinizi verdi. Sevir xanım mənim həbsimdən 12 gün əvvəl bu müsahibəni vermişdi. Sizə deyəyim bunu. İzvestiya qəzetində Moskvada, o da Bakıda çap olundu, mənim yadımdadır. Bizim Azərbaycan qəzetində. Mən təşəkkür edirəm ki, Sevir xanım belə şeyləri unutmayıb və xatırlayıb. Əlbəttə ki, mən Heydər Əliyevə hər şeyi verməyə hazırdım. İmkanımın bütün hamısını onun səhhət üçün, həyatda mövqeyi üçün, hətta hakimiyyətə gəlməsi üçün, qayıtması üçün, Qarabağ məsələsini həll eləmək üçün. Bu yalan deyil, gizli deyil. Mən onun yanında olmuşam və mübarizə aparmışıq. Bu həqiqətdir. Ancaq sonralar nə olub indi, bugünkü gün necədir vəziyyət, onu siz yaxşı bilirsiniz. Sevir xanımla ümumiyyətlə əlaqəmiz var idi, yoxsa elə o kənardan belə bir simpatiyası var idi? Xeyr, kənardan yox. Sevir xanımla biz bir-birimizi tanımışıq, görüşlərimiz olub. O Bakıya gələndə, mən Londonda olanda, yaxud da Heydər Əliyevin Avropaya səfərləri zamanı Sevir xanım da bəzən atasını görmək üçün gələrdi. Orada görürdük bir-birimizi. Bizim Sevir xanımla çox böyük bacı-qardaş münasibətimiz olub həmişə. Mənim Heydər Əliyev münasibətinə rağmən Sevir xanım da mənə bax ilə münasibətdə olub, biləsiniz. Mən də onun o münasibətinə görə ona bir gündə təşəkkür edirəm, həmişə təşəkkür edirəm. Bilmirəm, bu suala cavab verərsiniz mi? Heç olsa belə cavab verməzsiniz, amma həbsdən çıxandan sonra bir təbrik filan elədi mi siz? Bilirsiniz, siz uyğun suallar vermişsiniz. Gəlin bu suallar qalsın sonraya. Ümumiyyətlə, həbsdən çıxandan sonra mənə çox maraqlandırır. Köhnə dostlardan, vəzifədə olan adamlardan sizi təbrik edənlər oldu mu? Bir izahat verən oldu mu gəlib ki? Bak, tam əksəriyyəti mən təbrik elədi, tam əksəriyyəti. Kim, necə onu gəlib danışmayaq. Narahat olmayın, biz uzun illər işləmişik. Neçə insanları mən xilas eləmişəm Heydər Əliyevin o qılıncı göydə parlayan vaxtlarda. Onlar onu bilsinlər, bir daha yadlarında saxlasınlar. Düzdür, məni təbrik ediblər, simalis göndəriblər, qəbul eləmişəm. Heç kəsə də mənim bir iradım planım yoxdur. Çünki mən bir dəvə sizə demişdim axı, mənə sual vermişlər bu barədə. Siz necə baxırsınız sizin haqqınıza danışanlara, filanlara? Əvəz məlum, mən neyin əməli idim? Mən elə bir arzuda ola bilərdim mi ki, düz çörək kəsdiyim dostlarım məni kimi bu odun içinə düşsün. Onun ailəsi, qohum əqrəbası, mənim ailəmin, qohum əqrəbam yaşadığı dəhşətlər yaşasın. Buna mən heç cür razı ola bilməzdim. Onlar mən istədiyim eləyiblər. Onlar düz eləyib danışıblar. Özlərini qoruyublar, ailələrini, yaxınlarını qoruyublar və düz eləyiblər. Güya çıxıb desələr, səhif olu, mən insana bazad elə, bir şey dəyişəsi idi. Bunu hansısa nazir zad eləməyib ki, bunu ölkə prezidenti eləyib bu işi. O mənim həbsimə qərar verib. Deməli, mən bil siz nə yadımdadır, onu da soruşum. Həmişə illərdir yadımda olub. O vaxtda mən yadımdadır ki, biz kuralda manşetlər atmışdıq dalbadal ki, dəfn komissiyası yaradıldı, amma Əli İnsanov orada olmadı. O vaxtdan mı başlamışdı? Siz niyə dəfn komissiyasında olmadınız? Ölkənin Səhiyyə Naziri, Heydər Əliyevin ən yaxın dostu. Bu, təbii ki, çox səhif işidir. Buna da maraqlı insanlar var idi. O vaxtı hiss elək. Maraqlı insanlar var idi, düzdür. Bu, belə olmalı deyil. Dünyanın heç yerində, hətta Səhiyyə Nazirliyindən başqa, sən müalicə həkimi də olasan, hər şeyin də içində olasan, hər şeydən də xəbərin ola və nəhayət
Mən hətta orada lazım gələn sənətlərə qol çəkməliydim. Yəni səhiyyə naziri kimi sözümü deməliydim. Çünki şayələr yayılmasın. Bugünə kimi cürbəcür şayələr yayılır. Niyə görə? Ona görə ki, rəsmi bir kəs heç nə demədi, ortaya qoymadı. Bu da bizim iqtidarın böyük səhifi idi. Mən açıq deyim, o vaxt İlham Əliyevin başı çox qarşıq idi. Onun o halı yox idi ki, komissiya kim düşüb filanacaq. Hər halda gərək o düşünərdi, bunu belə eləmək qoymazdı, belə eləsinlər, bunu eləmək həvəsinə düşənlər. Onda əlbəttə ki, müəyyən qısqançlıqlar var idi, müəyyən münasibətlər var idi. Ona görə də belə oldu, o düzgün deyildi, gərək belə olmazdı. Əlmən, Paşayevlərlə münasibətiniz necə oldu? Paşayevlərlə mənim...